Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Bu səhər Belarus ərazisindən Ukraynanın Çernigov vilayətinə 20-dən çox raket atılıb. Yeni xəbər Ukrinform istinadən xəbər verir ki, bu barədə Sivil Əməliyyat Komandanlığından bildirilib. Qeyd olunub ki, həmin vaxt hava hücumundan müdafiə sistemi işləyir. Hələ ki, etkilər barədə məlumat yoxdur. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar İsveç və Finlandiyaya xəbərdarlıq edib. Yeni xəbər CNN Türkiyə istinadən xəbər verir ki, o bu barədə Latviyalı həmkarı Artis Pabriks ilə görüşündə bildirib. Madriddə imzalanan anlaşma memorandumu hələ son deyil. Əksinə, bu hələ başlanğıcdır. Qarşı tərəflərdən razılaşmalara əməl etmələrini gözləyirik, o əlavə edib.